Gənclər və İdman naziri Azad Rəhimov komaya düşüb. Dörd aydır işə çıxmayan Azad Rəhimovun səhhətində ciddi problemlər yaranıb. O təcili abşa aparılıb, orada nazirə ağciyər xərçəngi və qaraciyər sirozu diaqnozu qoyulub. Cərrahi əməliyyat olunan Azad Rəhimovun vəziyyəti pisləşib və komaya düşüb. Hazırda komada olan nazir abşda xəstəxanaların birindədir və 4 aydır ki, səlahiyyətlərini yerinə yetirə bilmir.